Ne manda 190 manat abi, sen alabildin mi hiç olmasa? 190 manat? Sen başın xarafdı. 60 manat çörək pulu alıram. Gəndiri pesoğumu çayımı da alıram. Skate pulumu da çıxardıram. Belə ya pis çıxmasın, gev yaxşı qaqaşlarla oturup yev çirəyəm aşı kasım. Hələ istəyirəm bu yagirə Batumiyə istirahat edəyəm. Şimdi 190 manata görə gev növbə gözləyəm. Vermirlər, Allah vermirlər. Məcbur da öyle. Yazıq.